Amerika Birleşmiş Ştatları Ankara'dan Ermənistanın Türkiye'ye karşı irəli sürdüyü bütün şartları kabul etmesini istiyor. Türkiye Prezidentinin sözcüsü İbrahim Kalın bildirib. O, qeyd edib ki, Washington Rusya'ya karşı sanksiyalar S-400'lerin geri gönderilmesi meselesine de Ankara'ya təzyiq gösterir. Lakin Ankara müstəqil siyaset yürütmeye devam edir. Türkiye Prezidentinin sözcüsü İbrahim Kalın həmçinin bildirib ki, Türkiye Rusya'ya Ukrayna'ya Ukrayna müharibəsinin bitmesi için bir sıra təklif irəli sürüb. O, qeyd edib ki, bu meseleler onun Rusya Prezidenti Vladimir Putin ile görüşü zamanı müzakirə edilib. Kalın əlavə edib ki, bu bir plan deyil, sadəcə bəzi perspektivlərdir. Rusiyanın müharibədə qazandığını demək olmaz. İndiyədək təxminən 500-600 min insan həlak olub. Rusiya hərbi və iqtisadi cəhətdən itkilər verməyə davam edir.